İşə düzəlmək istəyib dələduzların toruna düşüb. Hadisə yardımlı sakini Pərvin Zeynalovun başına gəlib. Onun sözlərinə görə WhatsApp qrupu üzərindən tanış olduğu şəxs onu işə düzəldəcəyini vəd edib. Pərvin Zeynalov da həmin şəxsə inanıb və ona etibarnamə verib. Bir müddət sonra isə adına 3600 manatdan çox borc olması ilə bağlı xəbərdarlıq alıb. Araşdırdıqda öyrənib ki, özünün də xəbəri olmadan adına 3 şirkət açılıb. Dekabr ayında 2024-ün dekabrında WhatsApp qrupu üzərindən işə düzəltmək adı ilə mesaj gəlmişdi. Dedilər ki, işə götürürük Sokar şirkətindən. Mən də dedim ki, həmən şəxsin adı Murad idi. Dedim, mənə pasportsuz lazımdır. Atasız asan xidmətdən sıra alım sizin səhhətlərinizə görə. Dedim, heç bir şey. Bəli, şəxsiyyət vəsiqəni atmışam onunla. O da mənim adından asan xidmətdən növbə götürüb və getmişik. Raqif adında şəxs, yəni buradadır, göstərilir. 4 saylı asan xidmətdə, Bakı şəhərində. Getmişik, Raqif adında şəxsə mən davernus vermişəm. Pərvin Zeynalov bildirir ki, etibarnamə verdiyi şəxs bir müddət sonra onu bir daha görüşə dəvət edərək adına bankda hesab açacağını və məvacibinin həmin karta köçürüləcəyini deyib. Sənət yığmaq adı ilə məndən davernus alıb. Amma halbuki mənim adıma şirkət yaradılır. Mənim bir həftə öncə 6 saylı regionaldan mənə zəng gəlib ki, vergi borcum var. 3638 manat 9 qəpik. Borcu, ümumi borcu 258 manat 1 qəpikdəki faiz borcu hesablayıblar mənə. Və bugünkü gündə də həmən insanın qohumu, Raqif dediyim şəxsin qohumuna zəng edirəm. Deyib ki, nə bilirsən, gediləcəm, mən heç kimi eləyə bilməz. Mən getmişəm Nərimanovda, vönünü, zadı hər bir şeyi bağlatdırmışam, amma yenə mənim adıma borc yaradıblar. Həmin borc görə? Bəli. Pərvin Zeynalovun iddialarına aydınlıq gətirmək məqsədi ilə biz də həmin şəxslərə zəng etdik. Lakin zənglərimiz cavabsız qaldı. Dövlət Vergi Xidmətindən Xəzər xəbərə bildirildi ki, son vaxtlarda vətəndaşların adından qanunsuz şirkətlər yaradılması və onların adına vergi borclarının yığılması hallarına tez-tez rast gəlinir. Bu səbəbdən də qurum vətəndaşları bir daha etibarnamə verməzdən və elektron imza paylaşmazdan əvvəl diqqətli olmağa çağırır. Baş prokurorluqdansa qeyd edilib ki, vətəndaşın şikayəti ilə bağlı araşdırma aparılır. Sevinç Vaqif qızı, Əli Ələkbərov, Xəzər xəbər.